Şəbal rayon məhkəməsinin qərarından apellyasiya şikayəti vermişdik. Bugün həmin o qərardan verdiyimiz şikayətə baxılındı. Baş prokurorun birinci müavini, hansı ki, hüquqları müdafiə etdiyimiz İlkin Süleymanov barəsində araşdırılma cinayət işi üzrə araşdırma rəhbərliyi edən İlkin Məmmədovun hərəkətsizliyindən Səbal rayon məhkəməsinə şikayət təqdim etmişdik. Məhkəmə bu şikayətimizi təmin edəndir. Bu şikayətimizin əsas ondan ibarətdir ki, 6 yanvar tarixindən, yəni bu gün 6 yanvar tarixindən, 10 yanvar tarixinə qədər İlkin Süleymanov Tovuz rayon polis şöbəsinin inzibatlıqmasında qanunsuz saxlanılmışdır. Üstündə qurğan isə bu qanunsuz saxlama faktını gizlətməyə çalışır. İstintaq orqanı 6 yanvar tarixində deyil, İlkin Süleymanov 10 yanvar tarixində saxlanmağı həbs olunur. Biz bundan razılaşmadık. Ona göre de prokurorluğa küsmüş baş prokuror Sakir Karaloğlu aynı zamanda onun küsmüş birinci muamili demeli üstten küsur olan bizim şekilde onlara sözler edilmiştir. Bu saklama qanunsuzdur çünkü öz kürsüsünün üstünde aktarılmıyor. Saklamanın öz bir esası göstermiyor. Aslında bir mualdir davranmıştır. Burada cinayet əmri var. Bu əməli qurumun təsarəsi də məsələdə çatılır. Bu yürədə xarş eləmişdir ki, bu istiqamətdə müəyyən araşdırmalar aparsınlar və təhsili şəxslər barisində məsuliyyət məsələsini həll etsinlər. Bu təqribən aprel ayından dəfələrlə müraciət edilir. Keçmiş baş prokurora, onun keçmiş birinci müamili üzrəni subala, sonra yeni baş prokurora, onun birinci müamili hazırda ustalaya araşdırmaya kursa rəhbəri həyata keçirilir. Rəsmi şəkildə dəfələrlə müraciət etmişik ki, faktiki araşdırma aparmalısınız. Sizin vəzifəniz araşdırma aparır, müvafiq qərar qəbul edir. Biz doğru demiriksə, yalandırsa, araşdırın, cinayət işi qaldırmaqdan imtina qərarı. Yox, əgər bu doğrudursa, deməli bu kriminaldır qəbul, qanun qarşılıqsa, bu pozuntiyə görə, cinayət qanunvericisinə görə məsuliyyət məsələsidir. Məsuliyyət məsələsini həll edin, kimlər bunu görə bilsin. Amma prokurorluq bu istiqamətdə heç bir araşdırma aparır. Biz əslində aydındır bu araşdırma aparılmasının səbəbindən ibarətdir. Çünki araşdırma aparılsa, bu fakt öz təsdiqini tapacaq. Çünki bunu şahidi olan, bunu görən, bilən kifayət qədər insanlar var. O adamların biz siyahısını da prokurorluğa təqdim etmişik. Keçmiş baş prokurorluğa təqdim etmişik, mülki prokurorluğa rəhbərlərlə təqdim etmişik. Biz deyirik ki, bax bu adamları siz dindirin. Bu faktor doğru olub olmadığını müəyyən edin. Bu sizin vəzifənizdir. Amma çox təəssüflər olsun ki, bu istiqamətdə heç bir araşdırma aparılmır. Aparılmır ona görə ki, özlərinə də əslində bəng edilir. 6 yanlar tarixdə həbs olunur. Çünki həbs edən onlar özləri bu cinayət şəxsi olsun, həbs olunur. Deməli, bunların öz göstərişi ilə həbs olunur. Amma həbs eləmirsən, sən bunu rəsmiləşdirməlisən. Hələ bu həbsin özü qanunudur, qanunsuzdur, ayrı bir məsələdir. Sən ümumiyyətlə bu faktor özünü rəsmiləşdirməlisən. Gizlədirsən. Gizlətmənin də səbəbləri var, biz bilirik ki, bunu keçməsinlər. Çünki İlkin Süleymanova məsələnin qürbündə iş gətirilər. Xüsusilə 8-ci və 9-ci yanvar tarixlərlə dövlət mədəni cinayət tarixindən etiraf olunan ifadə alınır. Ona görə də əslində İstintaq orqanı bu vaxtı məhz bu səbəbdən gizlətməyə çalışır. Birinci instansiya məhkəməsi bizim şikayətimizi təmin eləmədi. Ona da əsaslandırdı ki, baş prokurorluq artıq həmin fakt üzrə araşdırma aparmağa başlayıb. Bir təqrir gətirdilər təqdim edəndə Səbəl rayon məhkəməsinə. Deməli, İstintaq idarəsinin rəisinin baş prokurorluğun müvalimatında təqrir edir. O da baş prokurordan xahiş edir ki, bu məsələ ayrıca bir istirahatda araşdırılmalıdır. Ona görə siz bu araşdırmaya göstəriş edir. Məhkəmə də bunu əsas götürərək hesab edir ki, artıq burada hərəkətlilik var. Hərəkətlilik varsa, deməli, bizim şikayətimizi əsasız hesab edir. Amma bizim mövqeyimiz ondan ibarətdir ki, həmin təqrir, deməli, işə məhkəmə prosesində baxılan zaman təqrir. Biz isə aprel ayından müraciətdir. Bu 3 gün müddətində, biraz mürəkkəb işlisə 10 gün müddətində, ekspresdə təyin olunmasını 2 yazı vəsa 30 gün müddətində, məsələ, araşdırılmalıydı. Amma aprel ayından bu vaxta qədər gün nə qədər müddət keçir? Bu artıq hərəkətsizlik mövcud. İstintaq orqanı, prokurorluğun hərəkətsizliyi faktı artıq mövcud. Ona görə də bundan şikayət edirəm ki, məhkəmə bunu əsas götürür, şikayətimizi təmin etməlidir.
İstintak İdarəsinin rəisinin təqriri bu şikayətdən imtinaya, bu şikayətin şikayəti rədd etməyə əsas verə bilməz. Ona görə biz Sabah rayon məhkəməsinin həmin qərarından narazı idik. Şikayət etdik ki, apellyasiya məhkəməsinə versin. Və araşdırmaya polisiya rəhbərliyi həyata keçirən şəxsin bütün qədərki hərəkətsizliyini qanunsuz hesab etmək eləsin. Və artıq cinayət prosedur qanunvericiliyinin tələblərini bunların diqqətinə çatdırmaq, müvafiq prosedura araşdırma aparılması barədə qərar versin. Amma bizim apellyasiya məhkəməsi də şikayətimizə təmin edilmədi. Amma hələ qərar bizə təqdim olunmadı. Bilmirik apellyasiya məhkəməsinin mövqeyi nədir, hansı əsaslarla şikayətimizi təmin edilmədi. Qərar bizə təqdim olunmadan sonra biz qadınlarla aparılır. Qurban müəllim dediklərinə əlavə olaraq qeyd etmək istəyirəm ki, aparılan istintaq zamanı İlkin Süleymanovun müdafiəsindən olaraq istintaq zamanı yol verilmiş istənilən pozuntuyla bağlı həm istintaqın özünün məsələlərə diqqət yönəldirik, eyni zamanda hansı məsələlərlə bağlı hərəkətsizlik gördükdən məhkəməyə müraciət olunub, şikayət tərəfimizdə tərtib edilməklər. Analoji şikayətlərdən biri hazırki şikayət idi ki, Sabah rayon məhkəməsi təmin etmişdi və analoji olaraq da Apellyasiya məhkəməsi təmin edilmədi. Biz vermiş olduğumuz tüm şikayətlərin əsaslı olması qənaətindəyik. Baxmayaraq ki, məhkəmələr bu həmin ki, hazırki şikayəti, hansı ki, həmin şikayətin məzunu İlkin Süleymanovun qanunsuz 4 gün saxlanılması ilə bağlıdır, təmin edilmədi. Təbii ki, bir hüquqşünas olaraq, vəkil olaraq bu məhkəmə qərarlarına hörmət yanaşmaq borcumuzdur. Amma həmin qərarlar üzrə bildiyiniz kimi ölkə daxili müdafiə vasitələrinin güclənməsindən qoşulduğumuz konvensiyaların tələblərinə uyğun olaraq daha yuxarı beynəlxalq təşkilatlarda konkret Avropa Məhkəməsində həmin qərarlar bir daha mübahisələnməyə gələcək. Təbii ki, biz istəyirik ki, bu məsələlər ölkə daxilində həllini tapsın. Ancaq bizim istəyimizdən asılı olmayaraq bizə seçim yolu qalmıyor. Yəni, çox şeyi açıqlamaq olmuyor, istintaq sirri təşkil edir, istintaq materiallarının məzmunlarını gerek izah edilmiyor mu? Amma biz onu deyə bilərəm ki, bizim diliklərimizin həqiqət olması, yəni reallıq olması, tam obyektiv olması iş materiallarının özü ilə təşkil edilir. Yəni burada başqa bir şeyə lüzum yoxdur. Yəni, sadəcə bir iki faktı, yəni biz onları əzərimizdə sadalamışıq, şikayətlərimizi göstərmişik. İş materiallarına baxdıqda bizim nə dərəcədə, hansı səviyyədə haqlı olduğumuz bir daha üzə çıxar və pozuntunun miqyası, eyni zamanda qanunsuzluğun da hədləri bəlli olar. Biz hesab edirik ki, analoji olaraq istintaq dövründə gördüyümüz bütün pozuntularla bağlı yenə də bu şəkildə mübarizə aparacaq. Mən hesab edirik ki, işin sonunda reallıq həqiqət üzə çıxacaq. Bildiyiniz kimi, vəkillərimizin qeyd elədiyi kimi bu günləri bir ilkinin apellyasiya məhkəməsi idi. Hansı ki, biz bütün Azərbaycan xalqına məlumdur ki, ilkin 6-cı yanvar 2020-ci tarixində Nərmin Quliyevanın ölümündə şərlənərək həbs edilmişdir. Lakin prokurorluq orqanı ilkinin bu həbsini 10 yanvar 2020-ci tarixində rəsmiləşdirir. İlkin 4 gün Tovuz rayon polis şöbəsində heç bir qanunu əsas olmadan qanunsuz olaraq saxlanılır. Çünki bu 4 gün müddətində ilkinə olunmazın əzabı, işgəncələri verilərək etmədiyi bir cinayəti onun boynuna qoymuşdur. Məhz buna görə də hüquq mühafizə orqanları bu 4 günü rəsmiləşdirməkdən qaçınırlar. Çünki bu 4 gün rəsmiləşsən, bütün faktlar ortaya çıxacaq ki, ilkin bu 4 gün müddətində çox ciddi şəkildə təzyiqlərə məruz qalmış və məhz təzyiqlərə məruz qaldığı üçün, bu təzyiqlərə dözmədiyi üçün etmədiyi bir cinayəti boynuna almış. Bunu da hüquq mühafizə orqanları ona görə edirlər ki, bu cinayəti törədən şəxslər sözün əsl mənasında gizlədilsin, onlar qorunsun və onların yerinə cinayəti etməyən, günahsız bir insan bu cinayəti onun boynuna qoyularaq bu cinayət işinə xitam verilsin. Bütün məqsəd onlara xidmətdir. Bütün işlər buna doğru istiqamətlənir. Yəni, haqqa, ədalətə, doğrunun ortaya çıxmasına bu köklənməyir. Köklənməsinin əsas məsələsi ondan ibarətdir ki, bütün güclər, qüvvələr ona belə xidmət edir ki, əsl cinayətkar qorulsun, onun yerinə doğrudan da sözün əsl mənasında şərəfli, layiqətli, ömründə heç bir dəfə, belə deyək,
qanun pozmayan bir şəxsə boynuna bu şərəfsiz cinayəti qoyaraq bu cinayətə xitam versinlər. Bütün məqsədlər buna xitam edir. Əlbəttə ki, bir gün bütün Azərbaycan xalqına, mən düşünürəm, hətta hüquq mühafizə orqanlarına da məlumdur ki, bu günlə, hətta bizə də məlumdur ki, bu cinayət nə məqsəddə edilir, kimlər tərəfindən edilir, nə üçün edilir, bütün Azərbaycan xalqına, bütün hətta düşünürəm, hüquq mühafizə orqanlarına da məlumdur. Amma bizi təəccübləndirən odur ki, hər kəsə məlum olan bir hadisə, gün kimi aydın olan bir hadisə nə üçün bu qədər ədalətsizlik olunur? Nə üçün günahsız bir insanın boynuna qoymağa çalışırlar? Siz təsəvvür edirsiniz mi, bugünə qədər ilkin bir projek bir ilə yaxındır ki, həbsdədir, onun əleyhinə bir dənə mötəbər dəlil sübut yoxdur. Öz ondan məcburi aldıqları ifadədən başqa. O ifadə də ki, özü də təsdiq edir ki, məni işgəncə altında alıblar. Biz üzümüzü tuturuq, bugün hüquq mühafizə orqanlarında çalışan vicdanlı əməkdaşlara ki, buna imkan verməyin. Hər şey ortadadır, hər şey ortadadır. Hər şey insanın gözünə girir, belə deyək. Yəni, qayğırır ki, burada ilkində heç bir günah yoxdur. İlkinin bu cinayətin arasında heç bir əlaqə, heç bir bağlılıq yoxdur. Amma təəssüflər olsun ki, bilmirik nəyə görə. Əslində, bilinir nəyə görə. Yəni, qeyd elədiyim kimi, biz düşünürük ki, bu cinayətkarların əlləri hər yerə çatır, imkanları hər yerə çatır və bu günləri, hətta imkanları ona çatır ki, gün kimi aydın olduğu halda günahsız bir insanı həbs elətdirib, etdikləri cinayət onun boynuna qoysun. Əsas məqsəd ondan ibarətdir. Bu günləri siz təsəvvür edirsinizmi? İlkini ayın 6-sında həbs ediblər, amma rəsmiləşdirilər ayın 10-da. Bütün Azərbaycanın gözü qarşısında bu baş verir. Bütün ictimaiyyətin gözü qarşısında baş verir. Bəlkə milyonlarla şahid var. Bunu inkar eləmək qeyri-mümkündür. Demək olar ki, bu aksiomadır ki, ilkin altısında həbs olunur. Amma biz bunu sübut edə bilmirik. Bu qədər ədalətsizlik olmaz. Biz adi bir şeyi, hüquq mühafizə orqanlarına, halkın gözü qarşısında olan bir şeyi biz sübut edə bilmiriksə, başqa biz hüquq mühafizə orqanlarının hansı ədaləti gözləyirik? Cinayət açılmasında maraqlı deyirlər. Deməli, bu aydın şəkildə göstərir ki, bu cinayətin açılmasında onlar maraqlı deyirlər. Nə üçün maraqlı deyirlər? Biz düşünürük ki, əlbəttə ona görə maraqlı olmaya bilərlər ki, bunu edən şəxslər çox güclü insanlardır, o insanlara təsir etmə imkanları var və yaxud o insanlara hansısa yolla təsir edə bilirlər və bu insanlar da bu cinayətkarları qorumaq yolunu tuturlar və bunun əsl cinayətin ortaya çıxması əvəzinə günahsız birini şərləyərək onu həyatını məhv etmək yolunu tuturlar. Əlbəttə ki, bu da ki, əlbəttə ki, gec-tez haqq ədalət öz yerini tapacaq, məsul şəxslər bu məsələ ilə maraqlanacaq və bunda da bu cinayətin fərdləri, bu cinayətdə iştirak edən, o belə deyək, hüquq mühafizə orqanlarında çalışan bəzi qanun pozuntularına yol verən şəxslər ortaya çıxacaq və inanırıq ki, onlar da öz cəzasını alacaqlar. Biz buna əminik. Altısında həbs olunur, ayın 11-də məhkəmi, Toruzların polis şöbəsində qanunsuz saxlanılıb. Biz bugün məhkəmiyə, apellyasiya məhkəməsinə bununla əlaqədar şikayət vermişdik. Lakin məhkəmə bizim şikayətimizi təmin edəmədi. Bundan əlavə, ilkin ayın 9-undan 10-una keçən gecə Toruzların polis şöbəsində ölümcül dərəcədə görülmüş, işgəncələr alınmış. Biz bunu da məhkəməyə verdik, lakin buna da heç bir müsbət cavab ala bilmədik. Ayın 9-dan 10-una keçən gecə Toruz rayon polis şöbəsinə rəisi başının dəstəsi ilə qanunsuz olaraq 4-5 radələrində gecə gəlib evlərinə girib qanunsuz olaraq. Biz bu haqda da məhkəməyə müraciət edirdik, lakin buna da heç bir müsbət cavab ala bilmədik. Bunlara indi buradan belə bir məsələ ortaya çıxır. Bu qədər qanunsuzluq törədən bir hüquq mühafizə orqanlarının işçiləri istəyərlərmi ki, ilkin azadlığa çıxsın? Əlbəttə ki, istəməzlər. Ona görə ki, onlar başa düşürlər ki, əgər ilkin azadlığa çıxsa, bu qanun pozuntularına görə onların hamısı cavab verir. Amma bilsələr yaxşıdır ki, o müharibə qutarsın, biz sübut edəcək ki, bu cinayət işinin ilkin yox, başqa adamlar törədir. Biz onu, bunun hamısını sübut edəcəyik.